Salam, Bakı şəhəri Zəbay rayonu Tofiq İsmailov adına 6 sahəli məktəb liseyin tarix müəllimi Ülviyə İsmailova. Əvvəlki dərslərimizdən bilirik ki, Azərbaycan xalqının formalaşması prosesi eramızdan əvvəl 4-cü əsrdə Atropatena və Albaniya dövlətlərinin yaranması ilə başlamışdı. Bu proses Azərbaycanın vahid dövlət halında birləşdirilməsi ilə sürətlənmiş, 11-ci əsrdə isə Səlcuqların gəlib Azərbaycanda məskunlaşması ilə başa çatmışdı. Azərbaycan millətinin formalaşması isə bu 19-cu əsrin ikinci yarısında baş vermişdi. Bəs gəlin görək millətimizin formalaşması xüsusiyyətləri hansılardır? Bugünkü mövzumuz millətin formalaşmasıdır. Rusiya imperiyası Azərbaycan xalqının öz milli kimliyini dərk etməsinə mane olmaq üçün müxtəlif tədbirlər həyata keçirirdi. Belə ki, Azərbaycan adlı inzibati ərazi anlayışı hər hansı sənəddə işlədilmirdi. Ali müsəlman zümrəsi yüksək dövlət vəzifələrinə buraxılmırdı. Azərbaycanlı gənclər orduya çağırılmırdı. Bütün işlər rus dilində aparılırdı. Yerli əhalinin dilindən ikinci dil kimi işlədilməsinə belə yol verilmirdi. Köçürmə və ruslaşdırma siyasəti yeridilirdi. Xalqımız milli və dini zülmə məruz qalırdı. Milli və dini ayrı seçkilik siyasəti yeridilirdi. Təhsil sistemi xalqı ruslaşdırmağa yönəldilmişdi. 19-cu əsrin ikinci yarısında Şimali Azərbaycanın sosial-iqtisadi həyatında kapitalist münasibətləri mühüm yer tutdu. Bu dəyişikliklər Azərbaycan millətinin formalaşmasına şərait yaratdı. Millət, ümumi tarixi ənənələri daşıyan, dil, ərazi, mədəniyyət və iqtisadi həyat birliyinə malik olan insanların birliyidir. Müstəqil dövlətin və insan hüquqlarına hörmətlə yanaşan cəmiyyətin mövcudluğu millətin formalaşmasında mühüm rol oynayır. Kapitalizmin yüksək inkişafı Şimali Azərbaycanın ayrı-ayrı bölgələr arasında iqtisadi əlaqələri canlandırdı və iqtisadi həyat birliyi üçün zəruri şərtlər yarandı. Bu da öz növbəsində qapalı həyat tərzinin aradan qalxmasına, Azərbaycan xalqının millətə çevrilməsinə təkan verdi. Azərbaycan millətinin formalaşması prosesi bəzi özünə məxsus xüsusiyyətlərə malik idi. Birincisi, vətənimiz iki yerə bölünmüş və ərazi bütövlüyü pozulmuşdu. İkincisi, Şimali Azərbaycan torpaqları da parçalanaraq müxtəlif quberniyalara daxil edilmişdi. Üçüncüsü isə Şimali Azərbaycan Rusiyanın müstəmləkəsinə çevrilmişdi. Şimali Azərbaycanda millətin təşəkkülü prosesi 19-cu əsrin ikinci yarısında baş verdi. Millətin təşəkkülü prosesində iki ictimai qrup, burjuaziya və fəhlə təbəqələri yarandı. Azərbaycan milli burjuaziyasını Hacıneddin Tağıyev, Şəmsi Əsədullayev, Musa Nağıyev, Murtuza Muxtarov və başqaları təmsil edirdilər. Hacıneddin Tağıyev vəsaiti hesabına xaricdə oxuyan gənclərin təhsil xərclərini ödəmiş, Şərqdə ilk qız məktəbi açmış və teatr binasını tikdirmişdi. Musa Nağıyev Müsəlman Xeyriyyə Cəmiyyəti üçün Bakının mərkəzində İsmailiyyə binasını ucatmışdı. Bu bina onun gənc yaşında vəfat etmiş oğlu İsmailin xatirəsinə tikilmişdi. Bu bina istedadlı polyak memarı Yosif Ploşkonun ilk işi olub. Burada ictimai tədbirlər, xeyriyyəçilik aksiyaları keçirilirdi. Hal-hazırda Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin binası kimi istifadə edilir. Musa Nağıyev şəhərdə 100-ə qədər əzəmətli bina, o cümlədən böyük xəstəxana, indiki bir saylı şəhər klinik xəstəxanasını inşa etdirmiş, Bakıya çəkilən su kəməri üçün xeyli pul vermişdi. Şəmsi Əsədullayev isə Bakı Real Məktəbi, indiki Dövlət İqtisad Universiteti binasının tikintisini maliyyələşdirmişdi. O, Tiflis Müəllimlər İnstitutunu himayəyə götürmüş və burada təhsil alan Azərbaycanlı tələbələr üçün təqaüd təsis etmişdi. Şəmsi Əsədullayevin vəsaiti hesabına Moskvada, Sankt-Peterburqda, Baxçasarayda, Volqa boyu şəhərlərdə bir sıra möhtəşəm binalar tikilmişdi. Fəhlə ictimai qrupunun əsas hissəsini Azərbaycanlı fəhlələr təşkil edirdi. Ancaq bununla yanaşı, Cənubi Azərbaycandan Şimali Azərbaycana iş dalınca gələn fəhlələr, yəni kəsibkarlar da bu qrupa daxil edilər. Bildiyimiz kimi, Çar Rusiyası köçürmə və ruslaşdırma siyasəti yeridirdi. Tarixən Azərbaycanda bir nəfər də rus yaşamamışdı. 19-cu əsrin sonunda Şimali Azərbaycan əhalisinin 10%-ini, Bakı şəhəri əhalisinin isə 1/3-ünü ruslar təşkil edirdi.
Xanlıqlar dövründə Bakı şəhərində cəmi 3-5 gəlmə erməni ailəsi yaşayırdı. 19-cu əsrin sonunda Bakıda ermənilər sayı etibarilə Azərbaycanlılardan və ruslardan sonra 3-cü yerdə idilər. Dinimiz və din xadimlərimiz üzərində sərt polis nəzarəti yaradılmışdı və bununla yanaşı bizim tarixi memarlıq abidələrimiz olan Şirvanşahlar Saray kompleksi və Şəki Xan Sarayı at dövləsinə və anbara çevrilmişdi. Bütün təbii sərvətlərimiz yad ellilərin əlində idi. Azərbaycanın milli burjuaziyası nəinki ruslar, hətta xarici sahibkarlarla müqayisədə aşağı səviyyəli hesab olunurdu. Hacınavdin Tağıyev, Şəmsi Əsədullayev kimi böyük sənayeçilərimiz bu cür milli ayrı seçkilik siyasətinə qarşı çıxırdılar. Rusiyanın Azərbaycanda tətbiq etdiyi təhsil sistemi xalqımızı ruslaşdırmağa və çarizmə sədaqət ruhunda tərbiyə etməyə yönəlmişdi. Artıq həmin dövrdə çar hakimiyyəti nümayəndələri azərbaycanlı gənclərə hətta rus dilində də keyfiyyətli təhsil vermək niyyətində deyildilər. Rəsmi sənədlərin birində yazılmışdı. Burada təhsili elə qurmaq lazımdır ki, rusca bilik alan tatar, yəni azərbaycanlı tam bir heçliyə çevrilsin. Rus dilində yazanda çoxlu səhvlər buraxsın. Nəinki qubernatordan, hətta sıravi dəftərxana məmurundan da qorxsun. Çar hökuməti Azərbaycan türklərini rəsmi sənədlərdə müsəlman və tatar kimi göstərirdi. Bu yolla onlar Azərbaycan xalqının yəni tarixi adını unutturmağa çalışırdılar. Hətta bir azərbaycanlıdan millətin nədir soruşduqda o müsəlmanam deyə cavab verirdi. Hansı ki müsəlman onun milliyyətini yox, dini mənsubiyyətini bildirirdi. Həsən bəy Zərdabi, Əli bəy Hüseynzadə, Əhməd bəy Ağayev, Əli Mərdan bəy Topçubaşov, Məmməd Ağa Şaxtaxtinski kimi vətənpərvər ziyalılarımız bu dövrdə Azərbaycan və Azərbaycan milləti ideyasını geniş şəkildə təbliğ etməyə başladılar. Mirzə Fətəli Axundzadə ilk dəfə millət anlayışını irəli sürdü. Mətbuatda və ictimai fikirdə Azərbaycan milləti ifadəsi işlənməyə başlandı. 1891-ci il noyabrın 16-sında Kəşkül qəzetində Azərbaycanlı imzası ilə çap olunmuş bir məqalədə siz nə millətdənsiz sualı qoyulmuş və cavabında sizin millət Azərbaycanlıdır cavabı verilmiş, bununla da Azərbaycan milləti ifadəsi gündəmə gətirilmişdi. Bunun ardınca görkəmli publisist Məmməd Ağa Şaxtaxtinski Kaspi qəzetində çıxmış bir məqaləsində Cənubi Qafqazın müsəlman türk əhalisini Azərbaycanlı, onun dilini isə Azərbaycan dili adlandırmaqla məsələyə aydınlıq gətirmişdi. Həsən bəy Sərdabi Rusiya imperiyasında türk dilində olan ilk Azərbaycan qəzetini, Əkinci qəzetini 1875-ci ildə nəşr elətdirdi və bununla yanaşı Azərbaycanda ilk səhnə əsərinin tamaşaya qoyulması da məhz onun adı ilə bağlıdır. Həsən bəy Zərdabi deyirdi, Avropa mədəniyyətini və maarif sistemini qəbul etməsək, qonşularımızın əsiri olaraq qalacaq və məhv olub gedəcəyik. O, Avropa mədəniyyətinin və təhsil sisteminin ana dilində mənimsənilməsini irəli sürdü. Əsarət rejiminə qarşı çıxan bu böyük mütəfəkkir 19-cu əsr Azərbaycan ictimai fikrinə hürriyyət, azadlıq ideyasını gətirdi. Həsən bəy Zərdabi yazırdı ki, milli tərəqqi etmək istəyən hər bir xalq gərək iki şeyi bərk saxlasın. Bunların biri millətin dirəkləri olan dil, o biri isə dindir. Elə ki, bunlardan biri əldən getdi, xalqın beli sınmış olur. İkincisi də gedəndə xalq qeyri-xalqlara qarışıb sürətlə yox olur. Azərbaycançılıq ideyasının inkişafında mühüm rol oynayan yaradıcı ziyalılarımızdan biri Cəlil Məmmədquluzadə olmuşdur. Onun nəşr etdirdiyi Molla Nəsrəddin jurnalı Azərbaycançılıq ideyalarının alovlu təbliğatçısı idi. Cəlil Məmmədquluzadə Azərbaycan adlı məqaləsində "Dilim hansı dildir? Haradır Azərbaycan?" suallarına cavab verməklə Azərbaycan ifadəsini məkan anlayışından milli ideya səviyyəsinə qaldırmışdı. Azərbaycanda ilk qadın xeyriyyə cəmiyyəti 1908-ci ildə yaranmışdı. Bu təşkilatın yaradıcısı isə Həsən bəy Zərdabinin həyat yoldaşı Hənifə xanım Məlikova olmuşdu. Zadəgən ailəsində böyümüş, ömründə heç bir çətinliklə qarşılaşmayan Hənifə xanım xalqın maarifləndirilməsi yolunda olmazın əziyyətlərə qatlaşmış, öz mənzilində uşaqlara dərs demiş, rus nağıllarından tərcümələr edərək onlara danışmışdır. O, ev-ev gəzib qadınlara tikmək,
yazıb oxumaq öyrətmiş, onların hüquqları uğrunda mübarizə aparmışdır. Uşaqları peyvənd etmiş, Zərdab bölgəsində onlarla insanı ömürlük kör olmaqdan xilas etmişdir. Gördüyünüz kimi 19-cu əsrin ikinci yarısında Azərbaycançılıq ideyasının yayılmasında milli ziyalılarımızın böyük rolu olmuşdu. Milli müstəmləkə siyasətinə baxmayaraq, xalqımız öz türk kimliyini, dilini və dinini müxtəlif vasitələrlə qoruyub saxlamağa çalışırdılar. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərslərimizi izləməyi unutmayın.